Ağdam sakinləri yaxın vaxtlarda rayonlarına səfər edəcəklər. Bu məlumatı Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev verib. Onun sözlərinə görə bu turlar ödənişli olacaq, lakin qiymətlər minimaldır. Stat həmin ərazilərə turları təşkil edərkən ilk növbədə mütləq şəkildə təhlükəsizlik təmin edilməlidir. Buna görə qaydalar marşrut tam müəyyənləşdikdən sonra Ağdam sakinlərini öz doğma torpaqlarına aparmağı düşünürük. Güman edirik ki, bu payız aylarında başlayacaq statın sonu.